Bak bu Xaçaturyan'ın hapsi elbette bu Ermeniler için bir ders olmalıdır. Mən Mahalda ki bunu ömürlük çok... azadlıqdan məhrum ediləcək. Orada düzdür, 14 ildən 20 ilə qədər də nəzərdə tutulur. Yani 107-ci maddədə isə tamamen yok, burada yani ömürlük. biz siz gəlin belə deyək, bu prosesi əvvəla doğrudan bizdə elə bir şey olacaqsa əvvəla bizdəki o məhkəmələr kimi olmasın. Biraz açıq olsa daha yaxşı olar. Çünki bizdə siz bilirsiniz, məhkəmələr açıq olmur. Çox vaxt. Belə deyək, jurnalistlər bu buraxılmır. Amma bu, burada amma konkret Meşəli kəndinin əhalisini gətirmək lazımdır. Mümkünsə, Mayıs onun Məhmədi orada iştirakını onun təsdiq edən ki, sənədlər var. İndi biz bilmirik cinayət işinin aparan şəxsən prokuror onun işgəncəsi ilə üzləşdiyi. Yox, yəni deyirəm, yəni o prokuror və ya onun qovluğunda nə var, biz onu bilmirik. Belə də bilmərik, o məhkəmədə açıqlanacaq. Yəni, açıq və ya məhkəmə, amma belə məhkəmələr adına açıq keçirilir. Çünki bu əksinə bu bir həm də biraz yaxşı çıxmayacaq bu söz. Biraz bir şovdur. Yəni bu bir göstərməkdir ki bax bu şovun mənada yox. Yəni bu göstərmək anlamında. İngiliscəsində şov göstərmək deməkdir. Bəli. Yəni bu həm də erməni cinayətlərinin dünyaya göstərmək üçündür və bunu sübutlarla. Mən sən deyim ki Nürnberg prosesində açıq idi. Orada kameralarla ən axırda Amerikalıların o Dachau'da veya Auschwitz'e çektiği kadrlar var idi. Hı hı. Onların bir çoxsun özleri belə dəhşətə gəldilər. Yaxın kəmin kadrları siz de görmüşsünüz. Belki de YouTube'da vesaire o minlərlə kəllələr yadıza gəlir. Yəni o, onu bütün dünya göstərdi ki faşistler budur. Və düzgün de elədilər. Bu onlara karşı həm də ictimai mövqeyin formalaşmasına gətirib çıxardı. Yox, indi bizi təkcə ictimai mövqe bizdə bəllidir. Bizə bu lazım deyil, bəlkə də. Bu bizə beynəlxalq mövqe lazımdır.